Özünüzü təqdim eləyin, zəhmət Mən olmasa. Ramil Akifoğlu, Göyçərən Çəliş kəndindən Doktor Seyvəddin klinikasına müraciət elədim. Ağrılarım, acılarım vardı. Allah doktor canını sağ Nə eləsin. şikayətlərin var? Niyə Doktor, gəlmisiniz? mədəmdə ağrılar vardı, yanmalar vardı qarnımda. Yəni sizin yanınıza gəlib sizdən müalicə alandan Başqa sonra nə şikayətin var? Ayaqlarımda varikoz vardı, bir ayağımda. Bəli. Ağrılar vardı. Şükür Allaha ki, zəli müalicəsi ilə hamısı onlar örtdü, keçdi. Allah sizin canınızı sağ eləsin. Başqa nə müalicəsi? Mədəmdə olan ağrılara görə müalicələr aldım. Mədəmin ağrıları, Məlhəmlər. yanmaları, bəli, hamısı da məlhəmlərdir. Yəni burada dərmanlar, maddə. Kimyəvi maddə yoxdur, hamısı məlhəmlərdir. Çox gözəl effekti var. Allah canınızı sağ eləsin. Effektini də gördük. Allah sizdən razı olsun. Sonra ağrı müalicəsi, ağrılarla müalicələr olundu. Ağrılar, acılar hamısı ötüb keçib. Allah sizin köməyiniz olsun. Sağ ol. Allah sizi var eləsin. Və mənim yadımdadır ki, oğlun Cahit Bəli, bəy də oğlum bizdə Cahit bəy də. müalicə Birinci olunmuşdu. gəlmişdik, Çox bəli, gözəl bəli. bir oğuldu, onu da Bəli. salamlayıram. Sağ ol, Allah sağ olsun. İnşallah salamlarımı çatdır Sağ ol, Akif sağ ol. kişiyə də. Sağ ol. Yaxşı yol bütün Göyçaylılara salamlarımı. Sağ ol, var ol. Allah sizin Sağ sağ olasın, ol, sağ ol doktor. var olasın. Allah sizi var. Əliniz qolunuz var olsun.